1995-ci ildə Tovuz rayon arasında dövlət fond torpağından 8 hektar daimi istifadə yer götürmüşüm. 2017-yə qədər istifadə eləmişəm. 17-dən sonra təzə icra başçısı gələndə, dəyişiləndə torpağı əlimdən aldı, öz istifadə elədi. Amma əlinizdə torpağın sənədləri var. Ancaq torpağımın sənədləri, dövlət haqqım var, sonra dövlət rejestri haqqında şahidnəmam var, yer qoruş idarəsi haqqında torpağın xəritəsi var. Hamısı öz yerindədir. Təzə imkan vermir, deyib yerimizə kək. Biz torpaqla dolanan adamlar, torpaqla əkinçiliyin məşğul adamlar. Biz nə eləyək, nə qaraq? O torpaqdan nə kimi istifadə eləyirdiniz? Taxılçılıqla bir də yonca əkirdik. Ancaq taxılçılıqla. Torpaq İndi, hansı fondun olur? Bələdiyyənin olur, yoxsa dövlət fond torpağı olur. Dövlət fond torpağı olur, daimi istifadə edir. 95-ci ildə almışım bunu. İcra müqaviləsi ilə necə? Yox. İcra müqaviləsi almamışam. Daimi istifadə. Xalq deputatları sovetinin qərarını almışıq biz. Qərarını. Bununla bağlı məhkəməyə müraciət etmişsiniz? Eləmişəm, məhkəməyə müraciət eləmişəm. İqtisad məhkəməsinə müraciət elədim, elədim. Gəncə İqtisad Məhkəməsinə? Gəncə İqtisad Məhkəməsinə. İqtisad Məhkəməsi mənim xeyrimə qərar verdi. Ondan sonra da belədir ki... Qarşı tərəf apellyasiya şikayəti verir. Sonra apellyasiya şikayət edir, nəsə bu uzandı, getdi. İndi bizim tələbimiz odur ki, mən yerimi mən istifadə edə bilmirəm. Apellyasiya məhkəməsinin qərarı necə? Sizin xeyrinizdədir ya qarşı? Yox. Apellyasiya ləğv elədi, dedi yerinizi bilmirəm hara. O da dedi ki, bunun bir nüsxəsi, iki nüsxədən ibarət də bu. Tovuz rayon torpaq şöbəsinin arxivində saxlanılırdı. İndi öz sənədim özümdədir, nüsxənin biri özümdədir. Onlarda olanı götürüb gizlədiblər. Bir dənə sənəd yoxdur. Onlar da deyir ki, nədir, sizin burada sənədiniz olmadığına görə biz bu yeri təyin edə bilmirik. Mən deyirəm, yeri niyə təyin edilməsin? Bu yer Ermənistandadır, təyin edilmək mümkün olmaz. Bu da nə var ki? Apellyasiya məhkəməsi davam edir hələ? Yox, da... Qarşı tərəfin xeyrinə... Götürün. Sizin əleyhinizə qərar çıxartmışsınız? Mənim əleyhimə qərar çıxdım. Bundan... Ali məhkəməyə vermişsiniz? Yox, ayməlim, heç yerdə getmədim, də nə var, imkanım olmadı. O torpaqda kim istifadə edirdi? Tovuz rayon icra başçısı başına dəstə yığıb öz istifadə edir, tütünlə məşğul olur, tütün əkir. Sizin neçə yaşınız var, nə ilə dolanırsınız? 67 yaşım var. Ancaq nə var, ailəm var, uşaqlarım var. Mən nə var, nə eləyək? Elə ona görə deyirəm ki... İndi bana nə lazımdır, İndi hələ ki işləyirəm. İşləmək qabiliyyətim var. O demək deyir ki, indi məsələn, torpağımı əlimdən verim, kiməsə verim, o istifadə edəsin. Tovuz rayon icra başçısı hal-hazırda kimdir? Məmmədov. İcra başçısı qəbulunda olmuşsunuz? Olmuşam. Nə dedir? O da deyir, dövlət fond torpağıdır, dövlət özə keçir. Dövlət özə keçir, yaxşı, mən başqa ölkədərə gəlməmişim, mən də bu dövlətin adayım, özüm əkirəm də. Tələbiz kimdir? Kiminə xahiş edirsiniz, tələb edirsiniz ki, bu məsələnin həll olunması üçün? Mən, demə, Prezident İlham Əliyev tutub deyirəm sözü. Mənim torpağım, Tovuz rayon, icra başçısı əlimdən alıb, dəstə yaradıb özüm istifadə edir. Torpağımın özümə qaytarılmasını tələb edir. Bəli, torpağımın özümə qaytarıb, özüm istifadə edirəm torpağımın.